Ər arvadını və qaynatasını öldürməyə cəhd edib. Hadisə 2022-ci ilin iyununda Maştağa qəsəbəsi Axund Mirzə Əbdülkərim küçəsi döngə 6 ev 2 ünvanında baş verib. Sabunçu rayon polis idarəsinin istintak şöbəsində toplanan ilkin materiallar rayon prokurorluğuna göndərilib. Faktla bağlı cinayət məcəlləsinin xüsusi amansızlıqla qəsdən adam öldürməyə cəhd maddəsi ilə cinayət işi başlanılıb. İş üzrə dindirilən 46 yaşlı Abbas Mirzəyev bildirib ki, 2003-cü ilin fevral ayında BBC qızı Nigar Mirzəyeva ilə evlənib. Aralarında ailə məişət mübahisələri düşdüyündən həyat yoldaşı tez-tez valideynlərinin evinə gedərək aylarla orada qalıb. O da hər dəfə hər şeyin qaydasına düşəcəyini söz verərək ondan evə qayıtmasını xahiş edib. 2022-ci il iyunun 23-də növbəti mübahisə zamanı Nigar boşamaq istədiyini bildirərək yenidən valideynlərinin evinə gedib. Abbas Mirzəyev iyunun 29-u saat 15 radələrində yaşadığı Yasamal rayonu Nərimanov küçəsi ev 13-dən mətbəx bıçağını götürərək arvadını evə qaytarmaq üçün Maştağaya yollanıb. Amma arvadı artıq onunla yaşamaq istəmədiyini, boşanmaq istədiyini deyib. Abbas Mirzəyev eşitdiklərindən qəzəblənərək, üzərindəki mətbəx bıçağı ilə arvadının boğazına və bədəninin müxtəlif nahiyələrinə 8 bıçaq zərbəsi indirib. Qadının qışqırıq səsinə gələn anası Sevda Seyidova, atalığı Vagif Seyidov və qardaşı Orxan Məmmədov ona mani olmağa çalışıblar. Qarşı durma zamanı Vagif Seyidov boyun, sol və sağ əllərindən bıçaq xəsarətləri alıb. Müdaxilə nəticə Nəticəsində Orxan Məmmədov Abbas Mirzəyevin əlinin bıçağı alıb. Yaranmış səsküydən və polis əməkdaşlarının gəlməsindən qorxaraq o hadisə yerindən qaçıb. Zərər çəkmişlərə ixtisaslı tibbi yardım göstərilərək həyatları xilas edilib. Həyat yoldaşına və qaynatasına bıçaqla xəsarətlər yetirən Abbas Mirzəyev 26-cı polis bölməsinə gedərək könüllü təslim olub. Zərər çəkmiş Nigar Mirzəyevə ifadəsində göstərib ki, ailələrinin razılığı ilə ailə həyatı quranda 14 yaşı tamam olmayıb. Ondan əvvəl evli olan Abbas Mirzəyevin yoldaşı ilə münasibəti həmişə pis olub. Əri narkotik vasitə istifadə edib, evdə mütəmadi olaraq mübahisə yaradıb, onu döyüb. 2020-ci ilin fevralında onu döyərək ölümcül hala saldığı üçün Nigar polisə müraciət edib, lakin sonra ailəsinin dağılmaması üçün ərizəsini geri götürüb. Nigar Mirzəyeva hesab edir ki, hadisə baş verən gün ərinin məqsədi onu öldürmək olub. Əgər niyyəti qorxutmaq olsaydı, ilk zərbədən sonra hadisə yerindən uzaqlaşardı. Məhkəmə iclasında Abbas Mirzəyev ittiham üzrə özünü qismən təqsirli bilib. Zərər çəkmişlər təqsirləndirilən şəxsə qanuna müvafiq cəza verilməsini xahiş edib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə cəzasını ciddi rejimli cəza çəkmə müəssisəsində çəkməklə Abbas Mirzəyev 14 il müddətinə azadlıqdan məhrum olunub.